Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiya sülh məramları 2025-ci ilə qədər Qarabağda müəyyən edilmiş yerlərdə qalacaq. 2025-ci ildə isə onlar bu yerləri tərk edəcək. Oxu24.com xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan NATO liderlərinin sammitindən sonra keçirilən mətbuat konferansında Azərbaycanlı jurnalistin Qarabağda Rusiya sülh məramlılarının yerləşdirilməsi ilə bağlı sualını cavablandırarkən deyib. Türkiyə Prezidenti Rusiyanın bu razılaşmaya sadiq qalacağına inandığını vurgulayıb. Qardaşım Əliyev zaten bunu diqqətlə izləyir, Erdoğan əlavə edib.